Ölkə ərazisində Qafqaz Albaniyası həqiqətlərinə şahidlik edən onlarla tarixi abidə mövcuddur. Belə abidələrdən biri də Qax rayonu ərazisində Əmbərçay kəndi yaxınlığında yerləşən Kürmük məbədidir. Bu məbədə ildə iki dəfə Azərbaycandan və Gürcüstandan olan inanc sahibləri birgə bayram qeyd etmək üçün toplaşırlar. Kimisi dua edir, qurban kəsir, kimisi şam yandırır, kimisi də ürəyində olan arzuların reallaşacağına inanaraq məbədə ayaq yalın qalxır. Kürmük Oba bayramı hər ilin may və noyabr aylarına təsadüf edir ki, bu da yazda məhsul səpini, payızda isə məhsul biçini ilə əlaqələndirilir. Hər il gəlirəm. Tutduğum niyyətlərə də nail oluram. Ayaq yalın gəlir. Ayaq yalın. Hə, niyyət eləmişdim ki, belə ayaq yalın qalxacam. 3 ildir gəlmirdim. Koronaya görə indi gəldim. Hər il gəlirəm. Belə demə olar ki. Yəni bilirsiniz də bu birlik bərabərlik bayramıdır. Bəli. Bəli, bilirəm. Biz çox inanırıq. Çox inanırıq. Nə niyyət eləmişiksə Allah qəbul eləyibdir. Allah birdir. Yəni din ayrı olsa da Allah birdir. Mən həm Gürcü nümayəndəsiyəm, həm də Azərbaycanlıyam. Metisəm, hər iki millətə böyük sevgim və hörmətim var. Yəni Allah təkdir hamı üçün. Çox istərdim ki, insanlar tolerant olsun. İnsanlar sevgisi tək burada yox, hər yerdə bilinsin. Qoy insanlar bir-birini sevsin, bir olan Allaha sığınsınlar. Qoy Allah hər birimizi qorusun. Bu hamının bayramdır. Təkcə bizim xristiyanların deyil, hamının bayramdır bu. Sulh olsun dünyada, yaxşı günlərə çıxaq hamışı qardaş. Bugün bu tolerantlığı görə bilirsin burada Azərbaycan və Gürcü xalqı nümayəndələri. Daca xaricilərdə gəliblər Bakıdan. Qeyd edək ki, Kürmük Oba bayramının adı onun yerləşdiyi ərazi ilə bağlıdır. Səhər saatlarından başlayan bayram axşama qədər davam edir.